Bu bitki yağı yeməklərinizə dad qatacaq. Assalamu aleykum əziz Baraka izləyiciləri. Bu gün sizə mağazamızda olan soyuq sıxım günə baxan yağı haqqında ətraflı məlumat verəcəm. Soyuq sıxım rafinə edilməmiş günə baxan yağı kimyəvi proseslərə məruz qalmadığı üçün təbii vitamin və mineralları qoruyub saxlayır. Qan dövranını yaxşılaşdırır və trompların yaranmasının qarşısını alır. Keçək günə baxan yağının süzülmə prosesinə. Günə baxan tumları aparata əlavə olunur. Daha sonra aparat günə baxan tumunu burada presləyir, yağını bu qaba axıdır və artığı, yəni atxodu bu qaba tökülür. Və bu malqara heyvanlarında əlavə qida kimi istifadə olunur. Dibində artıq qalmasın deyə biz süzülən yağı daha sonra yenidən süzüb filtrdən keçiririk. Bundan əlavə izləyicilərimizin çoxunun istəyi üzrə həm filtrdən keçməmiş, həm filtrdən keçmiş yağ da satırıq və bundan əlavə Azərbaycanın bütün bölgələrinə sifarişlərimiz var, çatdırılma var. Buyurub sifariş eləyə bilərsiniz. Həm təbii, həm orqanik, göz damcısı qədər narin, təmiz, yəni nə deyim, keyfiyyətin özü.